Zərdab rayonunda ötən il olduğu kimi, bu ildə rayon mərkəzində abadlıq quruculuq işləri uğurla həyata keçirilir. Belə ki, rayonun Azərbaycan küçəsində asfalt örtüyünün salınması işləri başa çatıb və küçədə 13500 kvadrat metr sahəyə asfalt örtüyü salınıb, səkilərə dekorativ piltələr döşənir və ətrafın təmizlənməsi işləri mütəşəkkil qaydada icra olunur. Bundan başqa rayonun Şəhid Əfqan Ədilov və Şəhid Elşən Rəhim küçələrində də asfaltlaşma işləri başa çatıb. Qeyd edək ki, ilin sonuna qədər ümumilikdə rayonun mərkəzi küçələrində 32 min kvadrat metr sahəsinə asfalt örtüyünün vurulması nəzərdə tutulur. Eyni zamanda 600 paqometr sahəyə beton bardürlər düzülmüşdür. Görülən işlər çərçivəsində rayon ərazisində 1,1 hektar ərazidə abad məhəllə inşa edilərək sakinlərin istifadəsinə verilmiş və həmin məhəllədə sakinlərin asudə vaxtlarının səmərəli keçirilməsi üçün hər cür şərait yaradılmışdır. Bundan başqa, rayonda şəhidlərimizin adlarının əbədləşdirilməsi məqsədilə tikilmiş şəhidlər kompleksində də yenidən qurma işləri davam etdirilir. Lövhələr yenilənir, ətraf təmizlənir, ərazidə təmizlik bərpa işləri görülür. Gördüyünüz kimi Zərdab şəhərində abadlıq quruculuq işləri davam etdirilir. Bugünkü günə qədər 8000 kvadrat metr yaxın səkilərə tamir tavalar düzülmüşdür. Hal-hazırda bu işlər davam etdirilir. 32000 kvadrat metrə yaxın asfalt örtüyü vurulmuşdur. Küçələr abadlaşdırılmışdır. Yəni bu işlər davam etdirilir və küçələrin abadlıq işlərinin davam etdirilməsi gələcəkdə də nəzərdə tutulmuşdur. Qeyd edeyim ki, Şəhidlər Parkı əsaslı surətdə yenidən qurulmuş. 600 kvadrat metrdən çox mərmər piltələr döşənmiş, 500 kvadrat metrə yaxın tamir tavalar düzülmüş, işıqlanma sistemi tamamilə dəyişdirilmiş, hasar müasir üslubda qurularaq inşa edilmişdir. Hazırda rayon ərazisində görülən abadlıq quruculuq işlərinin növbəti ildə də davam etdirilməsi nəzərdə tutulur. Cəmilə Nəsirqızı, Aqilə Sədov, Ayşə Məmmədli, Dünya TV.